Şok xəbər yayıldı. Heçdən də inanmayacaqsınız. Azərbaycanlı Ermənistanın Xarici İşlər Nazirliyinin rəhbəri təyin edildi. Kanalımıza abunə olun və videonu maksimum şəkildə bəyənin ki, son günlər erməni dığalarının kanalımız olan şikayət cəhdlərinin qarşısını birlikdə ala bilək. Ermənistanın yeni Xarici İşlər Naziri Ara Ayvazyanla bağlı sosial şəbəkələrdə ilginc məlumatlar yer alıb. Yeni nazirin Wikipediyasının onun təyinatından dərhal sonra tam olaraq silindiyi iddia olunur. Bunu sosial şəbəkə istifadəçiləri Ayvazyanın Azərbaycanlı olması ilə izah edir. Axaraz'ın araşdırmasına əsasən, Ara Ayvazyan həqiqətən də Azərbaycanın Hacqabul rayonunun Nəvahi kəndinin anadan olub. Ermənistanın yeni xarici işlər nazirinin atası isə Qüdrət Eyvazoğlu Xancanovdur. Ara Qudratoviç Ayvazyan haqqında müvafiq məlumatlar bugün Wikipediyanın rus dilli şöbəsindən tələsik şəkildə çıxarılıb. İnternetdə yalnız kiçik keş məlumatlar qalıb. Hazırda Wikipediyada Ayvazyanın yalnız erməni dilində olan səhifəsini tapmaq olar. Orada isə Azərbaycanla bağlı heç bir məlumat yoxdur.